Gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almalarına dair dövlət proqramının müddəti uzadılıb. Prezident İlham Əliyev yeni sərəncamla gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrinə təhsil almalarına dair 2022-2026-cı illər üçün dövlət proqramının təsdiq edilməsi haqqında sərəncamına dəyişiklik edib. Belə ki, sərəncamla dövlət proqramında 2022-2026-cı sözləri 2022-2028-ci sözləri ilə əvəz edilib. Bundan əlavə, dövlət proqramı çərçivəsində xaricdə təhsil alacaq gənclərin sayı 400-dən 500-ə qaldırılıb. Dəyişikliklə dövlət proqramının icrası müddətində hər il 500 nəfərdən çox olmamaqla, ümumilikdə 2000 nəfərədək Azərbaycan vətəndaşının xaricdə nüfuzlu ali təhsil müəssisələrinə ali təhsilin bakalavriyat, magistratura və doktorantura səviyyələrində təhsil alması təmin ediləcək. Dövlət proqramında qeyd edilib ki, ali təhsilin doktorantura səviyyəsində ölkənin sosial-iqtisadi inkişafının prioritet istiqamətlərinə uyğun ixtisaslara üstünlük verilməsi, Azərbaycanda akademik potensialın gücləndirilməsini, elmi-texniki və intellektual potensialın artırılmasını, elmi-yaradıcılığın inkişafını və elmi-biliklərin yayılmasını təmin edəcək. Gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrinə təhsil almalarına dair dövlət proqramına doktorantura pilləsi də əlavə edilib.